can dedim ey can Canan olup neynem sen Deme canan özüne Cananım olup neynem sen Sana çok can dedim ey can Can olup neynem sen Yaz ömrəli Olmaz Bilə mi sənin mənlə koşunca Burası naz eləyirsən bayaqdan qaçırsan Ha yaz ömrəli Olmaz ne yazı bilmərəm əlçək Olmazsa onda niyə əlimlə sordun Niyə mənim yüzümə baxdın Biz sadəcə nə? Biz sadəcə dost qala bilərik Ay qaqaş, sən saxla bir dəqiqə nə qaqaş ha? Sən məktəbdə öyrətməyiblər sevənlərin arasına girmə. Sadəcə izi çəkmiş eləyir insanların reaksiyasına uçmək üçün. Adaletin bu mu dünya? Ne yar verdin ne mal dünya? Kötülerinsin sen dünya, iyileri öldüren dünya.